Bu xanım üçün hər gün Nərgiz butika gəlmək istəyirsən. Johnny var olas, bu da çox qəşəng bir dənə plaçadır. 42-dən 48-dən 100 manat xanımlar. Nuranə xanım nə göstərirsə 100 manatdır. Bu dəyərləndirin bu MP. Hicablı geyimlər varmı? Bəli var. Hamda bir yeni kolleksiyalar göstəriyəsi. Baxın. Ən zəhmətkeş xanımımız. Şıq var olasınız. 42-dən 48-ə kimi 100 manat. Bax. Hamda bir dənə material. Maşallah 3-4 gündür bu müdiriyyət sağ olsun endirim verib. Hamda bir dənə özümüzə qıydığımız malları. Maşallah biz də sizə təqdim edirik. Bax. Gözəl pozitiv enerjili qızım səni və gözəl səmimi kollektivimizi Gəncə şəhərindən qucaq dolusu salamlar göndərirəm. Var olasınız, əziz gəncəllər, bölgələrə gəncəl. Salam, hər vaxtınız xeyir. Bu da çox, maşallah giyindirdik də, hamını giyimlərlə giyindirdik. 42-dən 48-ə kimi tək qiymət 100 mana təqdim edirəm, plaçalı. Bunlarda bir dənə material var ki, yani sizə deməyə nə göstərilirsə onlardan var can. Bax. Ən məşhur maldır. 188 manata yox. 42-dən 50-yə kimi 100 manat. Bax. Super bir dənə plaçada. Türkün qırmızılı bu libası deyirsinizsə bu 260 manatdır xanım. Niyat Blikayti Ribefa. Bax. İndi 2 dənə qəşəng belə kokoş mokoş simpatiçli plaça. Bu qol proşva lepka gülləndir. Bunun da qolu başqa tipaj. Fanar qaşdan işləmə. A kəsimi. Çox simpatiçli bir də plaçalardır. Yenə deyirəm 200 manat, 180 manata satışda olan plaçalardır. Bayır bucaq. Göstərlər kiçik ölçüdə. Uzaq qohumların toyuna giyinə bilərsiniz. Axşamınız xeyir butikin gözəl nazlı xanımları. Axşamınız xeyirli olsun. Bu kariçli bir paloska ilədir. Bu qara paloska ilədir. Belə tutanda acınaq və hələ bilir. İnşallah Qafrirovunu super bir dənə plaçadır. 42-dən 48-ə kimi 100 manat. Bax, gəl. Hamda bir dənə plaça. 42-48 100 manat. Bax, bu da arkəsi. İpey atlas aşağısı. Bak buna bakın. Bunun arka lepka işlemesine bakın. Çok vipti paltardı. Bu da çok geçen bir plaçadır. Ay Selif. Maşallah. Sonra bak. Bunu var ha. El el gezirsiniz. Maşallah, bilirsiniz də, bu hansı plaçamızdır. Qarın, mədə, hər şey. İndirimlərimizi göstərək. 42-dən 48-ə kimi, bax, 42-dən 48-ə kimi. Çox var xanımlarmış, kloştonlar da var. Dəstərimizi göstərək, Nurana xanım. Yaxşı, bu da trikotaj. Bunda bir dənə qəşəng ulot nədiməni var ki, gəl görəsən. Material yugin tiflənmir. 100 manat. Sonra qablara baxın. Fərqli qiymətədir xanımlar. Nə oldu yenə? Yenə fərqli qiymətlərdədir. Hicablar ki üçün geyimlər soruşurlar. Bunlara baxın. Çox simpatiçli. 42-dən 48, 50-dən 56-ya kimi. Çox orijinal bir dənə plaçadır. Keçdi blüz şunlara, şalvarlı bir şeyə. Həh, əzizlərimiz 100 manatlıqlar təqdim olunur, yaxın oturun. 75 manata bir dənə. İndirimin son günləridir, xanımlar yararlanmağa tələsin. 75 manata bir dənə mallar göstərəcəm bu 75-i bitirəndən sonra. 100-lüyü bitirəndən sonra. Bax, 100 manat. Üçlü də. Klas, troika kostyum. Akuratlı, yan bağlayan. Çox qəşəng. Bunlarda bir dənə material var ki, bax, sizə nə isə demək, həqiqətən. Ehtiyac yoxdur. Şəlalə. Bak, geçen pat pencəyinə. Şəlalə xanım. 42-dən 48-ə kimi. Oradadır, burada, bunun arxasında. 42-dən 48-ə kimi tək qiymət 100 manat. Bak, yeni buyun aldı. Var, bəli, qısa qurtqalarımız var, xanım var. Hər gün gəlib gedənlər, 2 gündən bir gəlib gedən müştərilərimiz. Maşallah, hər şey bilirsiniz. Bak, bu da şalvar, bel, narizin ki. Bak, geçen pencəyi.
üçlü dəst troyka 42'dən 48'e kimi 100 manat təzə kolleksiya. Sonra bax, bax bu da gəldi, bunu gözləyənlər bitmişdi, yenidən sipariş olundu, bax arxa, bax belə qəşəng. İki dənə materialın kombinidir, plaşovka, atlas kimi. Əyindir, çox qəşəng qalır. Fəxri 372, nə sual vermişdi, zəhmət olmasa təkrar yazın. Gözəlimiz Nurayna xanım, var olasız, mallarınız çox gözəldir, siz asobu. Bu, biz belə evdə, leopardın iki cürəsi, zebranın leopard. Çox qəşəng, slamovu koç rəyində, ipək atlas, belə elitli yan bağlayan, çox qabiliyyətli bir də kostümdür. Maşallah, qucaq-qucaq. Salam, bazar olsun, çox sağ olun. Yaxşı qiymətə, insaflı qiymətə. Var, pencək dəstlərimiz var. Gözəllər gözəli Nurayənə xanım. Buyurun, Nurayənə yaradıcılıq gecəsidir, əzizlərimiz. Mala baxın, mala uçuş. Sonra, bu da ayrı, da bu biyaq kimindir? Xeyr, başqa modeldir bu. Troykadır, troyka kostüm. Akuratlı primoy şalvarı, qəşək. Salam. Bir də pat saroçka köynəyi. Simpatik bir kostyum. Ağ pencək var, bəli var. Buna bax, əsl möməmalıdır ya bu. Troyka kostyum, bilur. Day, hardan haraya da 100 manat çox. Qəşəng də kostyum rahat. Bax, bula maşallah. Sonra bu da çox qəşəng. Bulan maşallah. Bulan qırağında şalvarının razreci. Göstərilir xanımlar. Hal-hazırda indirimli qeymlərimiz göstərilir. 25-30 yaş üçün qeymlər. Qurban olun. Bulan hamısı malı cojnudda. Mömə mallarına keçməmiş ya. Hələ üzüm. Var xanımlar, var. Üzüm uğurlu mamaları hələ şey eləmək. Keçək biz 75'lərə. Orada yeni gələn qəşək sizcə. Çünki endirimlərin son günləridir də, əzizlərimiz. Hamda bir dənə mallar qoymuşuq ha sizə, hamda bir dənə mallar. Bax, orada 75-ə çox qəşəng. Bir də, one minutes. Bax, yaxın oturun, əzizlərimiz. İndi sizə bir dənə mal təqdim edirəm ki, həqiqətən. Bax, ustad demişkən, naçinyom seti var. Bax, bu qara plaça o qədər udaçlı, o qədər rahat, qəşəng maldır. Material bispadovlu. 42-dən 48-ə kimi, bax, qara rəngi. Xaki rəngi. Bu da elektri gök rəngi. Buna bax. Super bu qara plaçadır. Türkün fabrik malı. 150 manata yox, 75 manata. Təqdimat mühtəşəm. Çox sağ olun. Rəhbərlik. Salam, tək ətək var sizdə, bəli, var. Var, bu qədər ətəklərimiz var. Bir dənə yaxın oturun. Anamı almaq istəyirəm yaşlı üçün. Var, xanım, hər bir çeşiddə qeymlərimiz var. Bir dənə yaxın oturun, amma sabah çatdırın özünüzü. Sizə indi iki... O, gəlmiş Nərgiz Butikin gözü Nurayənə xanım gəlmiş. Çoxlar olasınız. İndi sizə iki dənə model göstərirəm. Canım ay, Nuruş, illərin dostu. Ha, illərin dostu. İki dənə model göstərirəm ki, həqiqətən ulopnu bir dənə paltar deyə. Sabaha çatduz deyə, baba, bu malı tanıyırdınız da. Səbirli olun, xanımlar göstəriləcək. Bax, bu malı tanıyırdınız, siz bilirsiniz, bizi pitdən izləyənlər bilir. Ölçü aralığı 42-dən 48-ə kimi Anna Vera firması, sürpriz, yenə deyirəm, sağ olsun rəhbərlik, bayrama özəl bu xadnoy günlərdir, hamda bir dənə mallar yə. Bax, bu paltar yadınızdadır, bu cibidə, ay tək cibidə. Bahar xanım, salamlayırıq. TikTokdan Bahar xanım sizi izləyir və illərin dostuna salam dediyir. Çox var olasın, illərin dostu. Bax, bu malı, ələ ki salam Bahar xan, var olub. Bu mal yadınızdadır da. İndi sizə şox bir dənə endirim. Yeni kolleksiya, super bir dənə plaça. Neçiyə? 75 manat. 42-dən 48-ə kimi və bu mal yadınızdadır. 75 manat. Ay, Gülə xanımdır, Gülə xanım. Sabaha kim özünü çatdırdı. Bax, bir dənə də bunu.
164 manata yox. Bir dən qabaqdan çək. Axşamınız xeyir Nuranə xanım. Yenə qanacaqlı qabiliyyətli, böyük, kiçik yeri bilən paltarlarla xanımların qarşısında. Can var ola səzdə. Vurursunuz ki, bu dəvastararsa. Həqiqətən bir dənə paltara baxın. Sabah bazar günü Vaskirseynərə yanı Nuranə xanım Zəhranın məclisində oturmuşuq. Can var olasın. Xanım Məmmədova. Zəhranı da təbrik edirəm. Allah can sağlığı versin. Bax buna baxın. Super bir dənə bordo ilə kletçiti. Çəkilişimiz bəli saxlanacaq. Saxlanacaq olacaq. Bordo ilə kletçiti 75 manat 42-dən 48-ə kimi Türkün fabrikası. İnşaatçılar filialı. Zəhmət olmasa ünvanımızı bir dənə qeyd eləyə bilərsiniz. Hal-hazırda canlı yayımız İnşaatçılar filialına da Ağçiçəm Şadlıq sarayının üzbəüz. Gülə xam təzə mallarımız gəlib. Aptek Nərgiz yazılan yerdə qalxırsınız yuxarı 2-ci mərtəbəyə. Bu da çox qəşəng. Akuratla iki tərəfi cibinə 75 manat. Var xanımlar. Baba bəyənirəm bu kostyumu. Trikotaj vəsqada. Buyurun, gəlin. Orijinaldır bir şey. Bu maçı qucu yığışdıraq təqdimata keçəyik əzizlərimiz. Superdir hamısı. Qara primo, diz üstü yubqadır. Magnet qaldı. Babı da süper. Maşallah, saat neçədə hələ alış-veriş 9-a qalıb. Babı da çox qəşəng. Matroska koftuçkası. Qabiliyyətli bir şeydir. 42-dən 48-ə kimi 75 Hələ ki, indirimlər göstərilir hal-hazırda. Biraz səbirli olun, xanımlar. Bizə gəlib gedənlər bilirsiniz, 55-75 həmşəki kimi qüvvəsindədir. Var, var, bak, ölçüsü var. Qom Ərdəbə məclisinə gedən, bir dənə buna bax, super bir dənə kostyumdur ya. 75 manata şifon, qəşək məclisə giyinə biləcək bir dənə. Bax, qeysabdır. Sonra çox yamanlı. Salam, Əhsən Nuranəcan, Nərgizin butiki gözü, butikin gözü. Siz olmasanız, biz olacaq, ora gəlməliyik. Can, var olasınız. Baya sözüm deyək, horuz yoxdur, sabah açırmı? Əzizlərimiz, var olasınız, hamınız. Hamısının qiyməti deyilir. İndi şalvallarımız, o qədər çeşit şalvallarımız, yubqalarımız gəlib. Prosta nabrəzəsələ əl üstü göstərim. Bayıldım, möhtəşəm. Bir dənə super şal vardı, o qədər xoşum gəldi. Buna bax, tweet yol üçün. Qubada da açın da filialımızdan. Başımızı qaşıyıb biz işçilə, biz inşallah nəzərə alarıq. Bax, bu da çox qəşək. 42-dən 48-ə kimi yol üçün tweet materialından toplu. Qiymət də ki, 120 manata yox, 68 manata göstəriləcək. Qəşək bir dənə. Var xanımlar. Sonra bax bu boyfriend. Sumqayıtda da açımda. Cinslər, türklər. Turetski qəşən şal vardı. Uşu atvilikat edirlər məni. Şal var sistemimiz çoxdur. Bax onu bəli, çox bəyənirəm. Çoxdur xanımlar. Vafli velvet. Bax baxın. Vafli velvetdir. Toz, çiğ, belə şey götürən maldır öldə. Şokoladlı rey. Bu pəncəyi də var. Çox qəşən. Sonra bax orijinalni xanım xatı bir dənə yubqa. Belə jenstvinli də oturuşmuş xanımların səliqəli giyinə xanımların tipajı. Qustaç, yaxın oturun. O qədər koftalarımız gəlir. Nə qədər izləyicimiz var? 120. Maşallah. Hə, sonra bax, bir dənə buna baxın. 115 manata felicita. Naturalni kaşimir. Nuranə xanım, müştərilərimiz kofta dedi, indi bayaq kaze koftalarımız gəlir. Bir dənə koftalarımız gəlir. Bir dənə gedək onu çəkək. Bir dənə, bizdə bir süz nədir, maşallah, ayaq üstə yatırıq, vallam, o qədər mal, o qədər çək. Ağcabəddən salam, salam olsun, bazar olsun. Mamam sizdən geyinir. Var olasınız, gözəl Ağcabədlilər. Bu nədir? Gedək zəhmət olmasa kaze koftalarımız. İndi sizə bir dənə yubqa göstərəm. Həqiqətən də hər dəfə vurğulayıram ki, müdiriyyət insan adam, görmüş adam, millətə jest eləyən adam. Bir dənə yubqaya baxın. Bunda bir dənə material var. Nə bilim, qiymətə baxıram indi Miraliyyə firması. Çox sağ olun, Məhəmməddən salamlar. Çox orijinal neçəyə 55 man. Bu düz qiymət qoyublar, Aytac. Bəli, Miraliyyə, materiala mala bax. Vasmiklin yubqa, çox simpatik. Bunda bir dənə materialdır. Özə qayıb çox bəyəndim. 55 manatlıq mal. Gedək kazelərimizi göstərəm Nuranə xanım. Bir mal xoş gəlir. Dizdən olan mallarımız budur. Baxın xanımlar. Kofta, yubqalarımız. Kaze olan yubqa, koftalarımızı zəhmət olmasa.
Kayseri koftalarımızı zəhmət olmasa bir dənə göstərək. Yox, yeni gələn tərəfə, koftalarımızı. Hə. Sonra əziz dəyərli göstərilir xanımlar. Əziz dəyərli izləyicilərimiz. Yenidirəm, hal-hazırda canlıyamız inşaatçılar filialıdır. Bak, bu malımız yadınızdadır da. 3 dənə bantikla aksesuarı vurulmuyor hələ üstünə. Bunun ölçülərin kim gözləyirsə gəldi. Leopard, qəşəng leopard. Kazelərimiz baxın elə onun arxasındadır hə Nuranə xan. Sən dincəlməyə, yaxşı, sən dincəlməyə. Kofta görmək istəyir də müştərilərimiz, yeni koftalarımızı göstərək. Bir həftə başdan ayağa bir-bir malı göstərsin. Maşallah olsun ki, bax keçirik sizə natural kaşimir. Bəli, təbii ki, mənim monofilialımız çıxıb təmirdən. Digilənməyən, özü bir dən qiymətlərdir. Var, razmiyyələri var. Yəni biz qiymət etiket üzərində kletikalı limitka 65 manat idi. Düzgünlə işləyən adam, bax. 130-140 manata yox, 88 manata. 88 manata bir də material, yaxşısan? Bir də material, kaşimir, tüf digilənməyən, mışınlı seri rəyində, bax belə bloskla, aristokrat bir də. Çox da gəldim, qiymət də keçinə. Bu tigrovun qiyməti 115 manat. Bax, 70 manata bir də qabaqdan çeyir. Kaze firması. İnşallah, xanım, inşallah. Naturalli kaşimir, tüf digilənməyən. Sonra bax. Nə gözəl modeldir. Çox gözəl modeldir. Sabah bulan hamısının 85 manat qiymətə bax. Bax bu cür nə? Orijinalli kostyum. Yepyeni modelə. Yəni heç kim giymir. Qaranla kafeyni rəngin. Instagram səhifəmizi xanım zəhmət olmasa. Sonra gəlir sizə qəşəng akuratlı yerdəşdirin. Bir dənə belə bu başqanın üstündən şto bu üşüməmək üçün jilet. Bax. Qiymətlərə baxılsa, 85 manata var. Bu cür nə? Naturka material. Var, ölçüsü var. Nə göstəririksə, əzizəmiz, hamısının ölçüləri var. Bax, bu da çox tonlu, sini, gök sürməyi. Hər iki qolunun üstlərində aplikasiya qızılına işləmə. 42-dən 48-ə kim, yodaca 50 də var. 65 manat. Sonra bax bu kofta, bu da kazedəndir. Qolba belə lepka işləməklə. Ölçülər var, qiymət 70 manat. Biz sizinlə xoşumuza gəlir, biz çəkiliş edirik sabah səhər-səhər tezdən. Şəkil çəkib əlbüzdə gəlsə, bax bu da simpatiçli koftadır. Gök sürməyə rəndə. İnşaatçılar filialı. Qiymət, çox gözəl modeldir bu da. Çox, qiymət 70 manat. Stoika var. Varatniklan, Badalaska. Kaç sıvadakı daha əla? Başları normal mi düşür? Bəli, təbii ki. Çox beğendim bunu da. Bağat bir kutlar. Bu da heç nə bizniçi bu. Absolutno qaş quş. Üstündə heç nə yoxdur. Qolu bax belə manjetlə. Hər iki qolu manjet. Hər iki qolu manjet, bir də ətək hissəsi manjetlə, simpatiçini, heç nəsiz, 67 manata. Döyəndim o, bək onu üzmə götürəm. Bax, jiket gözləyənlər kazedən, sürməyi rəyində, axkantla, müəllimələr, ofis işçiləri. Salam. Səligəli yerdəşləyən. Nərmanovda Maqdonsun yanından üzü köhnə Çapayev küçəsi tərəfə gələndə yolun sağında 3-cü 5 mərtəbənin altındayıq. Şalvarlı dəstərimiz də var, bəli. 108 nəfər. 97 manata, bu cür nə, kaşimir. Təqdimatından yoxdur, can. Çox qəşəng, super. Ruslar demişkən, mı dləvastar, həmsədə, saat neçədir vaxtımızı sizə sərf edir. Bax, bu da çox qəşəng. Çox qəşəng modeldir. Bax, jiletlər. Səliqəli, akuratlı bir şeylərdir. 86 manat, türkü fabrik malı, yan bağlayan. İnşaatçılarda Ağçıçəyim sarayıla üzbəyiz yolda, yolun digər hissəsindəyik. Qiymətlər də ki, həqiqətən, biz Padovna qiymətlərdir. Qara, stoika, qısa qol, qiymət 75 manat, orijinalini qaşla işləmə. Yəni, bu düşmür də, yeri izi qalsın, tozu, bağat edir. Bayaq. Mışınlı serisini göstərdim bu jiletdanın. 80 manat. İndi də qarası. Bu arada bir dənə material var.
uzunluq dərəcəsi çox qəşəng. Var, sarıçka da var. Varatnik zat, simpatiçnidir. Göyərəm bunu. Sonra babunu da çox bəyənirəm. Bu da qəşəng. Akuratlı, stilli bir dənə modlu. Qısa qol. Çox gözəl modeldir bu da. Materiallar qəşəngdir. Kazelin özdə logosu, ha? Bunun da qiymətini bildim də 70 manat. 100 nədir? Yugin. Jaketin razmeri neçədən başlayır? Ölçülər var 42-dən 52-yə qədər var. Babu da heç də. Bu da bəyənirəm bu mal. Nərgiz butik. 80 manat. Var xanımlar, hər bir çeşiddə geyimlərimiz var. Babuçkanın balacası burada, babuçkanın yekəsi burada. Tomlu balotlu, qəşəng rəngdir ya, qara quradan bəzəndə. Yorulmuşam ay təcrü. 70 manata babu da simpatiçni. Salam Nuranə xanım. TikTokdan sizi salamlayırlar. Harda? TikTokdan. Bilirsiniz TikTokda nə qədər izləyicimiz var? 200 nəfər izləyir hal-hazırda. 200 nəfər. Doğrudan, əhsən. Babu da heç də təhəngi yığmışıq. Dolma yarpaqları üstündə. Bu da çox qəşəngdir. Kafeyni baş üstə xanımlar. Ölçü aralığı var. Qiymət bəli, bəli. 70 manat. İndi sizə bir dənə kofta göstərəm. Bax, bunu açanda o qədər xoşuma gəldi. Həqiqətən. Koftaya baxın. Bunun üstündəki, nə gözəl modeldir bu. Bunun üstündəki kupon qaş var. Tigrovka kupon qaşla çox bəyənirəm. Bir də amala var. Rəng düşür normalına. Təbii ki. Çox bəyənirəm bu koftanı həqiqətən. Üstündə bir dənə kupon qaşlardır ki, da gəl görəsən. Jemçuk mirvari rəngi. Bunlar hələ sabah səhər-səhər bilərsizdə qalandır. İllərlə köhnəlmir, nə rəngi, nə materialı köhnəlmir. Həqiqətən də orijinal geyimlərdir. Mən şahidəm, əladır. Sadiq. Sadiq dostlar. Bax, bu da xaki rəngi. Salamatçılıq da. Nə oldu J? Bu 2-3 dəmiş. Bir Diyanun da, bir Diyanun sabah-sabah şəkil çəkib əlində gələcəklər ki. Salam. Salam, necəsiz? Hamınız çox yaxşısız. Asobu Çiçək xanımdan salam deyin. Zəhmət olmasa cins donlarda gətirin. Baş üstə xanım, cins donlarımızdan da var, amma yenə də gətirərik. Çiçək xanımımız Nərmanov filialındadır. İstəsəniz yaxınlaşıb. Orada. Bu da xaki rəngi, super bir dənə koftadır. Salam. Göstərdim sizə. Baba, bunu gözləyənlər. Aa, yenidən gələdi. Dəng eləmişdiniz, ha, bizi. Nuruş bir dənə kofta çəkdir üstü. İllər dostu. Türkan girmisən gələ bu. Türkan o malı. O koftadan yoxdur kuponlu da. Bir dənə bundan. Ay da bax. Türkan xan artıq uşaq koftanı apardı. Üstə yoxdur ona. Kuponludan yoxdur. Ha. Bir açmışıq. Ha, yanı var. Babu da bunu istəyir. Var imiş yani əsəbləşməyim. Valla dəng eləmişsiniz bizi babu mal üçün. 70 manat. Bakı şəhərində ən minimal qiymətə. İşçimiz Çiçək xanım. Var, Əhmədli filialında da var. Çox üzr istəyirəm Nuraynə xanım. Zəhmət olmasa filialımızı təkrar xatırlada bilərsiniz. İnşallah ki videomuz saxlanət olacaq bu bir. Xahiş edirik videomuza sesli qulaq asın bu iki. Təqdim elədiyimiz geyimlər hamısını qiymətin vurğulamışıq bu üç. Qiymətləri demişim. Var xanımlar, sportivnilərimiz var. Bizdə yoxdur söhbət, yox. Əzizəmiz o qədər sportivnilər gəlir. O ziyafətlərimizə hələ baxın. Necə gözəl ziyafətlərimiz gəlir. Bu qarası da. Bu qarasını göydə, hə? Ən sevdiyim plaça. 4 ədəd olur. Bir gündə 3-ün tokar özüm satdım. Qiymət 310 manat. Qiymətləşdirilməyib hələ. Xeyr. Amma bu bilsiz nədir? Bu 60 ölçüyə qədər. Bunu nə qədər kök adam giyinir, ha? Bax, salam, ilanın yuvasından çıxaran Nuruş yenə danışır. Var olası əzəb. Nuranə xanım, sizin canlı mükəmməldir. Can, var olası, biçimləmiz o qədədir. Valla hələ belə demirəm də, mən boş-boş danışmağı sevmirəm. Rezultat olur danışığımızda. Biçimlinin həqiqətən də peçatın Nərgiz butik buna var. Əlindən işləmə. Səbirli olun, bir dənə yeni gələnlərimizi göstərək. Necə?
Hə, həqiqətən. Tez gələn qızlarımız Nuranə deyirdi canlardır. Nuranə hələ belə Nuranə 25 ilin ticarətçisi. Nuranə hələ belə sözdür. Təzə işçilərimiz, Allah var eləsin. Yəni onlar da hətta bax bir dəqiqə deyir. Onlar da hətta burada təsdiqləyirdilər ki, düzdür, eşidirdi ki, Nuranə deyirdi. Bakıda nömrə 1 Nərgiz butik Vicerni üzrə. Amma gəldik, gördük ki, həqiqət. Aha, Nuruş hələ belə demir. Nuranə xan, baxın, bu da yeni gəldi. Bunu bir da çəkəyib. Bir də bu tərəfə bax, bunu gözləyənlər. Ölçülər yenidən gəldi. Bax, bunu maşallah dəng eləyir düzəyə. Bax, bax, bu mal. Xaki qızılı atenkasına 44-dən 50-yə kimi bax, bu malı gözləyənlər. Bu malı Bakı şəhərinə satmışıq millətə. Bax, bu da ağ qızılı. Ağ qızılı ölçülər 44-dən 50-yə kimi qiymət 215 manat. Ağ qızılısı. Bu da milyoner də heç. Gold. Bax, bu da goldu. Bilirsiniz də, bu bizim məşhur malımızdır. Bunu maşallah. Bax, gold pütö işləməklə. Hə, bir də keçək yüzlüklərə. Gəl, bir də keçək yüzlüklərə. Yüzlük ziyafətlərimizi də göstərək. Vaxtımızdan ayırmışıq. Üzü nurlu möməlimiz. Bir də baxın, bura bütün 100 manatdır xanımlar. Baxın. Sürməyi gök. Dəli oradan. Bax, sürməyi gök. Naxçıvandan salamlar. Əleyküm salam. 44-dən 54-56-ya kimi bax, belə qabiliyyətli xanım xatın, oturuşmuş xanımların tipajı kostyumla. Bax, bunlar çox ya. Bax, əslində cəmaat bax, bunları gözləyir. Buna baxın. O qədər qabiliyyətli kostyumdur. Qafri rıvını, bax, bu da vilur köynəyi. Ölçülər 60 ölçə qədər var. 224 manat. Va, bu da quduya açıq verən. TikTok səhifəmizdə düz 300 nəfər sizi izləyir, Nuranə xan. Var olsun. 300-nə də minnətdarlığımı bildirirəm. Təşəkkür. Va, bu da vilurvi. Çox qabiliyyətli bir də. Bunda da qəşəng də İtalyan ipək atlasına. Gəlin yüzlükləri də göstərək. Çox deyə mal. Həqiqətən mal. Yüzlüklərə maşallah olsun, Nuranə xan. Yüzlüklərə bax. Buna bax, gəlir sizə primoy model. Bax, qarınıza skrivat edib mədə. Yəni, bu totuşduğu nidastan. 100 azenlikləri göstəririk. 100 manat ölçü aralığı 44-dən 50-yə kimi. Yəni, bunları bilirsiniz də sizə deməyə ehtiyac yoxdur. Var, hər bir çeşiddə geyimlərimiz var. Bax, bu, sonra bax, zilonus, yaşılı, çox qəşəng, sapir, yox, zilon... Zümrüdü yaşılı, uca yorulmuşam neyi var. Zümrüdü yaşılı, çox qəşəngdir. Sonra bax, bu da bir süz nədir? Kirpiçli, çox baqatı bir dənə plaçadır. Çox, ha, yox. Baxın, bura hamısı yüzdür xanımlarımız. Hamısı zaten paylaşımlıdır. Bütün qeyimlərimiz altından da qeyd olunur. Tək qeymək 44-dən 50-yə kimi. Vicerninin ana axırıncı günümüzdür Nuranə xanım. Onu siz qeyd elədiniz də yəqin ki. Sabah axırıncı gündür. Tələsin xanımlar. Baba bu da bilirsiniz də, hamda bir dənə maldır. 44-dən 50-yə kimi. Atın Ruzigar adlı bir izləyicimiz. Atın WhatsApp bölməmizə, narahat olmayın, məlumat verəcək. Ölçülər gəldi. Super bir dənə plan.